Bugünkü dərsimizin teması, subject-ı, eee, file e, file uzantılarıdır. Eee, İngiliscə file extensions, e, rusca isə e, file rogasheniye. Fayl uzantıları nədir, necə olur və nə üçündir? Fayl uzantıları, eee, proqramanın bu bu fayl bunu buna aidiyyətli olub və hər hansı bir proqrama aidiyyətli olub olmadığını onu çox asan yolla biz tapacağıq. tapacağıq. E, mən folderın içinə imkan daxilində ən çox istifadə olunan faylları yığmışam. E, Bu da grafik fayllardır, proqramlaşdırma fayllarıdır, e, arxiv fayllarıdır və s. və s. E, hər şeyin yığılıbdır bir순dan. E, Baz e, gelin bakın e, bu necə zefailardı ve bunun için bunların e, belediyen файл uzantılarını tapmağın için ne etmeliyiz? Fiyal, e, файл uzantıları normalde gizli formada görünür. Biz fayla baxanda mesela yazılıb new text e, document. Bunun üz üzerine gelen de yazdıb, type text document. Yani bu text documentte size sıfırda və axırında nə vaxt modifikasiyası olunubdu, dəyişdirilibdi, o yazılıbdı. Eyni digərin üstünə yazsa. Type, win, general arxiv, size ölçüsü budur, tipi budur və s. Bunların bəzi məlumatları bilmək üçün sadəcə biz gəlirik bu sağ tərəfə. Sağ tərəfdə hissəcə bilərik bunun hal-hazırda deta ə, details. Detailsin çox böyük əhəmiyyəti var ki, bizə ə, istədiyimiz məlumatı verir. Məsələn, size hissəsi ilə vursaq yuxarıdan aşağı, yəni belə deyək ki həcmə görə, faylın həcminə görə, görə sıralamaya elədi. Tarixdən tipə vursaq əlfabə sıralamasına görə, yəni alpas əl qalamaçla görəşəcəkdir, sığalayacaqdır. Və date modify e modify it hissəsi vəsə bunun e faylların axırıncı yenilənməsi və modifikasiyası ilə görə sığalayacaqdır. Bizə hal-hazırda bizə lazım olan type hissəsidir. Məsələn gördünüz ki, burada var. Mycasu Excel e Excel document. Bu e typedir, yəni bunun tipidir. Yani bu Excel file'dı. Excel file'ı e, bu sadece bütün hamsını aitti. Yani Excel file'dı. E, bunun ise Excel file, bunun e, belediyen e, file uzantısı değil, file'in tipidir, növüdür. Burada var png file, JPG file, GIF file, png, JPG e, bu file'lar, e, grafik file'ları, ben hesap vur vuram bunu. bu şəkilli şəkil faylıdır və eyni formadadır. Bu da şəkil faylıdır, fərqli-fərqli. Birini, birinin arxa fonu trans transparan, yəni görünməz və şaffaf ola bilər, birinin isə yox. Ə, biz gələcəkdə ə, inşallah bunların hamısını tam detallı olaraq öyrənəcəyik. İndi baxaq Excel. Bu da hal-hazırda var Microsoft Office PowerPoint uh, PowerPoint presentation. Yəni Microsoft uh, PowerPoint-in presentation faylıdır. Uh, Gəlin baxaq uh, indiki dəqiqimizin uh, mahiyyəti nə deməkdir? Bunun üçün sadəcə biz folderı açırıq. Ondan sonra gedirik Tools, Folder Options. Folder Options-da View bölməsindən keçirik. Bu budur. Hide extensions of ə, known file types. Bunun mahiyyəti ondan ibarət ki, əgər biz bunun proqram bunu seçmiş olsaq, bir ə, Windows hər bir folderın içində, açdığımız hər bir folderın içində tanla, yəni məsələn görürsüz, görürsüz ki, Microsoft Office ə, Excel bu tanıyır. Yəni bu Excelə aidddir. Həmin faylların uzantılarını göstermek, gizledik. Bunu götürsek OK etsək, şimdi gördün necə değişti Microsoft Office Excel works, e, worksheet oldu adı file oldu file adı .xlsx .xlsx bu e, Microsoft Office'in e, Microsoft Excel'in ə axırncı variant ə, olan excel faylıdır. Məsələn, eyni powerpoint pptx e text file, tekstovoy fayl deməkdir. jpg, png, bunların hamısı bu nöqtədən sonra gələnlər e file extensions və ya fayl uzantıları deyilir bunlara. Çox gözünüz üçün burada PHP fayl var. Bizim bu şagird da saytı PHP-də yazılıbdı. Bu ıı, və bir proqramı yerləşdirməsəm, burada sadəcə bir belə deyək ki, fə fərqliyi olsun deyə. Məsələn, gördünüzsünüz ki, burada var gazeta.doc. Qaz bu Microsoft ıı, Office Word 97 2000. Əvvəlki markası ofisin Word-un fayl uzantısıdır. Yenisi isə gəlin bir də yenisini əlavə edəyəm. Yenisi isə docx-dır. .docx, yəni 2007-ci versiya və ondan yuxarı olan docx. Gördüyünüz kimi, küllü miqdarda fərqli-fərqli uzantılar var. İndi baxın, bir proqramın yazıldığına əsl olaraq fərqli-fərqli uzantıları qəbul edə bilər. məsələn, Microsoft doc faylı, Microsoft Word'un faylını farklı-farklı dokumentlar açıla farklı-farklı programlar açıla bilər və ya GIF, gpg, PNG faylılar, bunlar demək olar ki, bütün grafik, grafik ilə işləyən programlar açar. Məsələn, PSD, gördüğünüz kimi yazılı PSD, bu, bu isə Adobe Photoshop, ə Photoshopun faylıdır. Bunu Adobe proqrammalarının əksəriyyəti açır. Və ya hal-hazırda çox inkişaf eləmiş qrafik paketlərinin əksəriyyəti bunu açır. Ona görə ki, Adobe Photoshop çox yüksək səviyyədə yaradılmış və çox professional bir proqramdır. Proqram paketi sözündə isə onun çox küllü miqdarda bunun özündən də bahalı olan pluginləri var. Görürsünüz ki, burada Venera dəylənməri var. Axırı .rar-dır. Bu isə ə, bizim ə, arxiv faylıdır. Zip-də var, rar-da var. Hal-hazırda bizdə zip yoxdur. Ona görə, ə, əlimizdə nə var? Onu istifadə edərik. İndi bu bugünkü dərsimiz ondan ibarət ki, bu sizdən soruşurlar ki, siz hansı ə, sizin fa, hansı dokument göndərəcəksiniz? Siz desiniz Microsoft document, ə, Microsoft work work document. Bəs onun uzantısı nədir? Məsələn, desə ki, doc document ya e, məsələn, psd document göndərə bilər. PSD variantına göndərir. Yəni mən Photoshop variantına göndərəcəm. Yəni bu biraz professional görünür. Professionallığı göstərir, həm də sizin bu e, temada anlayışınız olduğunu göstərir. Məsələn, gördüyünüz ki, burada e, azure spell arfografiyan e, e, yoxlayan var. Bunu yazıb exe file, exe file application filedir. Bu programa yükleme faylıdır. Yani programa buna yüklüysüz Bu e, instalasiya için exe file mütləq lazımdır Bugünkü dersimiz e, file uzantılarıydı. Bu çok vacip bir şeydi. Yani çok e, Lazımlı ve e, Sade ve Her zaman Lazımlı olan bir e, temaydı e, İnşallah Hər hansı bir sualınız çıxarsa da, şagirdlər saytından yazın və imkan dariesinə çalışacağıq, onları video material formasında sizə təqdim edək. Bu günə bu qədər.